Qoy bugün təqvimdə qəhrəmanlıq günü olsun. Qoy bugün cəsarət, torpaq, vətən, hünər, mübarizlik günü olsun. Qoy bugün tarixin gördüyü ən mübariz döyüşçünün günü olsun. Bugün səmalar vətən marşı oxusun. Bugün bütün vətən torpağı çiçək açsın. Qoy bugün bayrağımız daha hünərlə dalğalansın. Bugün bütün şəhid anaları gülümsəsin. Qoy bugün hamı tarixin mübarizlə başlayan səhifəsini oxusun. Çünki bugün 21-ci əsrin dastana dönən qəhrəmanı Mübariz İbrahimovun doğulduğu gündür. Əsgər vətənə manəti, yurdə manəti. 1988-ci ilin sərt qış günündə İbrahimovlar ailəsinə qızmar şəfəqli günəş doğmuşdu. Ağa Kərim kişi ilə Şamama xanımın ay parçası kimi oğlu dünyaya gəlmişdi. Mübariz qoydular adını. Daşıdığı ad insanın xislətinə sirayət edir deyirlər. Mübarizlik idi onun ən başlıca xüsusiyyəti. Qorxmazdı, odun üzərinə də Şahin tək şığıyardı. Elə uşaq yaşlarından. Bu cəsarəti onu hərbi xidməti başa vurduqdan sonra belə hərbiyə gətirir. O torpağına sığınır, isti yuva bilir səngərini, vətən eşqi ilə bəsləyir cəsur canını. 22 yaşında, hələ çox cavankən, şəhidliyə doğru çətin, uzun və tək başına yola çıxır. Bu yol onu ən ali arzusuna aparırdı. Qaranlıqda, lap uzaqda görürdü o arzunun işığını. O işığa çatana qədər onu kimsə dayandıra bilməyəcəkdi. Nə düşmən, nə zülmət, nə zillət. Çünki o, mübarizcəsinə arzusunun ünvanına irəliyirdi. Bu, onun çoxdan düşündüyü, məqsədinə çevrilmiş arzusu idi. Vətənin dar gününə ürəyi dözmürdü. Ona görə yazmışdı, şəhid olsam ağlamayın, əksinə sevinin. Gecə saat 23:30 radələrində tək başına iki ordu arasında 1 kilometrlik minalanmış sahəni keçir. Düşmənin çox sayda əsgər və zabitini gözlənilmədən birinci həmlədə məhv edir. Sonra düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşür. Səhər saatlarında qeyri-bərabər döyüşdə Mübariz İbrahimov qəhrəmancasına şəhid olur. Düz 141 gün sonra xalqımın hünər abidəsi uğrunda gəncliyini qurban verdiyi ana torpağına gətirilir. Şəhidim ən böyük arzusuna çatmışdı. Şəhidlik zirvəsini hünərlə, cəsarətlə, tarixi döyüş nəticəsində fəth etmişdi. noyabrın 7-sindən bu yana torpağım mübariz qoxuyur. Gəncliyim ondan ilhamlanır. Vətən eşqim onun qəhrəmanlıq şücayətindən su içir. O tarixdən bu yana mənim ant yerim şəhid qanı, güvən yerim vətən oğlu, inam yerim əsgər andı, ən zəif yerim isə bir şəhid anasının qəhəridir. Hüzurundayam gidim, iftixarla, sevgi ilə, sayğı ilə, bir kök dolusu qürurla, tarix boyu ölməyəcək fəxirlə, bir ümman təşəkkürlə, bir də ruhuna söyləyəcək 3 kəlmə sözlə, doğum günün mübarək. Maya İmran, Əziz Əzizli, ATV Səhər.